Salam değerli Kanal 13 izleyicileri. Hal-hazırda bütün Azerbaycan'ın gözü, kulağı Qarabağda baş veren proseslerdir. Kimi televizordan, kimi internetten, kimi radyodan bu prosesleri izleyir. Hal-hazırda Sumqayıt'da yerleşen, bak bu üç renkli Azerbaycan bayrağının asıldığı bir daxmadayıq. Köhnə bir daxmadır. Ermənilərin bir zamanlar Donuz tövləsi təyinatıyla istifadə edildiği bir yerdir və burada bizim bir Qarabağ döyüşçümüz var. Ötən gün Cəbrayılın işğaldan azad olunması xəbəri bax bu daxmada, bax bu gördüyünüz yerdə xüsusi bir coşku ilə qarşılandı. Burada sevinç gözyaşları bürümüşdü buranı və elə yaşananları mən ev sahibindən, keçmiş Qarabağ döyüşçüsü olan Bəxtiyar Hüseynovdan soruşacağım. Salam Bəxtiyar qardaş, axşamınız xeyirli olsun. Salam, Allah razı olsun. Zümrüt, salam, necəsən? Sağ ol, yaxşı. Hə, Bəxtiyar qardaş, bax, nə baş verdi burada? O sevinç gözyaşları, o baş verən anları danışardız bizim izləyicilərimiz üçün. Çünki bugün bütün Azərbaycan ürəyi Qarabağla döyünür. Hə, mən Rusiyadan qardaş mənə WhatsApp-dan yazdı ki, Cəbrayıl bunu alınır. Mən çöldürüm, mağazinə girmişdim. Çörək olmağa. Biz Cəbrayıl alınıb bu günləri sevinir yolumuz. Mən də gəldim evə, evə gələndə gördüm uşağım əli deyir ki, qızım Zümrüt deyir ki, sürprizim var atası. Mən də bilmədim ki, o sürpriz olar. Dedim ki, Cəbrayıl bunu alınıb. Cəbrayıl bunu alınıb deyəndə qızım əyə qucaqladı qısımı, sıxdı başladı ağlamağa. Ben inanmadım, aldım qucağıma, götürdüm qucağıma, gördüm o əmən uşaq ağlayır, gözündən yaş dökülür. Dedim kızım ne olup sen niye ağlıyorsan diye görüm hönkür hönkür deyir ki ata kurtulduk deyir torpağlarımız alındı bayramdı. Görüm bu uşağı bu Cəbrayıl bilmir ne deyir bu Qarabağ bilmir ne olan şey deyir. Görüm, siz məcburi uşağı... köskünsünüz üzr istəyirəm. Yo məzum Sabirabadda doğulmuşam Sabirabaddayam kız da Sumqayıtda doğulub. Proje vətənimizdir de o kadar demişim ki vətən bizimdir bizim torpaq bizimdir Qarabağ bizimdir. Bu uşaq da o qədər var güc ilə mənə qucaqladı ki, deyir, ata qurtulduq deyir, torpaqlarımız alındı. Həqiqətən mən özüm bunu ağlamağa, mən özümü saxlaya bilmədim. Mən də başladım sevinc gözyaşı ağlamağa ki, yəni, gör, Allah'a şükür, bizim körpə balalarımız da bilir ki, Qarabağ bizimdir, Qarabağ alınmalıdır, Qarabağ bizimdir, bizim Azərbaycanındır. Yəni, o, bütün balalar Allah'a sevindir. Sənin gözyaşı, sevinc yaşı olsun. Bütün əskərlərimizə də şəhid olanımız Allah rəhmət eləsin, qalanlara can sağlı versin. Onda irəli getmək lazımdır. İrəli, yalnız irəli. Almaq lazımdır ki, bu balalar böyüyəndə xoş gün görsünlər, bunlar sevinsinlər. Allahımızın canını sağ eləsin. Vallahi sağ olsun ki, Allahımdan razıyam ki, bu cür mənə dərəkəli qızı verib. Allah hamımızdan razı olsun. Olmayanlara hamıya evlat qismət olsun. Yaşayış şəraitinizə mən baxmaq istəyirəm. Çox maraqlıdır ki, siz Qarabağ döyüşçüsünüz, lakin hal-hazırda harada? Tövlədir bu nə? Donuzxana? Donuz tövləsi olub, Sumqayıtda yaşayanların bağ evinin tövlələri olub. O vaxt o zibillərin olub, o görbo-görrarın donuz tövlələri olub buralar. İndi Allah'a şükür ki, biz yaşadığımız donuz tövləsini sökmüşük, sizin sayınızda sökmüşük, indi sədəsin dikmək istəyirsiniz, Allah razı olsun hamımızdan. Bu da 11 tarihli donuz söyləsi, bundan müvəqqəti. Müvəqqəti izləməsək, dedik burada yerləşək ki, ki, barədə kirayə qalmayaq, kirayə qalmağa pulumuz yoxdur. Harada qaldın, gələk 100 manat verəsən. O üçün bu müvəqqəti havaya burada qaldıq ki, onu yerə yekunlaşdıraq inşallah. Köçək bir təzə, etimizdə bir otağımız olsa, bir otağımıza rahat orada bu uşağı nəfəs alsın. Bəli, qeyd etdiyimiz kimi, köhnə izləyicilərimiz bilər ki, biz Hüseynov Bəxtiyar Orucəlioğlunun yaşadığı yeri sizlərə göstərmişdi, orada sıçan qaynamasını göstərmişdi və biz təşəbbüs göstərərək ilkin mərhələdə 5000 manata yaxın bir məbləğ ayırdıq ilkin mərhələdə tikinti işləri üçün. Lakin artıq havalar soyuyur və bu tikintini bitirmək üçün sizlərin də dəstəyinə çox ehtiyac var. Aşağıda gördüyünüz Hüseynov Bəxtiyarə məxsus hesab nömrəsində Kapital Bank kartı var Hüseynov Bəxtiyarın. Bu videonu izləyənlər ən azı heç olmasa 1 manat köçürsələr bu Qarabağ döyüşçümüz üçün məncə çox gözəl olar. Hər halda 1 manatdan heç birimiz kasıblamaq inşallah. Allah razı olsun, Allah kömək olsun. Köçürən də sağ olsun, köçürməyən də. Evet, ürəyimiz istəyən hamısı Allah canı sağ eləsin, hamısı
Sağ olsunlar, hamısı bizim qardaş bacılarımızdır. Qeyd edək, bu yer biz Zümrüt balamız üçün tikirik, onun gələcəyi üçün. Bəli. Çünki əgər atası torpaqlarımızın azadlığı uğrunda döyüşübsə, orada gözünü qırpmadan, könüllü olaraq gedibsə, bugün bizim də borcumuzdur ki, onun övladına İnşallah. Əlimizdən gələni eləmək. Hər bir Azərbaycan vətəndaşının bugün borcudur. Dostlar, hər bir bu videonu izləyən, bu videonu görən hər bir Azərbaycan vətəndaşının borcudur. Siz də videonu paylaşın, dostlarınıza yayın. Qoy hamısı görsün, hər kəs görsünlər və bu işdə siz də bir səbəbkar olun, bir sizin də bir dəstəyiniz olsun. Tək o yardım pulla olmur. Elə videonu yaymaq, paylaşmaq özü də bir yardımdır ki, bax, bu yaşayış şəraitini sizlər də insanlara göstərin. Bax, hal-hazırda bura müvəqqəti daxil olublar. Biz inşallah Allahın izni ilə tikintini davam eləmək istəyirik və sizlərin də dəstəyi lazımdır, çünki bilirsiniz, hal-hazırda tikinti materialları olduqca bahadır. Gəlin bir olaq və bu ailəyə öz dəstəyimizi göstərək, dəyərli izləyicilərimiz. Özünüzdən müğayyət olun, inşallah növbəti çəkilişlərimizi işğaldan azad olunmuş Qarabağımızda eləmək inşallah, inşallah, inşallah. İnşallah mən də gedəcəm, biz də Zümrüdə aparacağım, sağlıq olsun. Gedəcək ora səfalı yerlərə, özüm görmüşəm, uşaq görməyib. Apar bu görsədəcəm, gedəcəm ki, bax Qarabağımız budur, bizim yaxşı bulaqlarımız, yaxşı meşələrimiz, yaxşı dağlı zirvəli dağlarımız var. İnşallah sağlıq olsun, orada görüşərik Allahın köməyi ilə.